Növbəti mövzumuz əziz tamaşaçılarımız qurd xəstəlikləri, onların düzgün müayinə və müalicəsi haqqındadır. Mən qonağımızı təqdim edeyim, qonağımız artıq studiyamızdadır. Bir dünya patenti, 4 Avrasiya, 7 Azərbaycan patentinin sahibi, 2018-ci ilin ixtiraçılıq sahəsində 5-ci Respublika müsabiqəsinin qalibi və bu il Türkiyədə Uluslararası Altın Göl Başarı Ödülü törəni anısına bilim insanı adlı mükafata layiq görülmüş Nərgiz Klinikasının baş həkimi, tibb elmləri doktoru Məlahət Qəhrəmanova. Xoş gəlmişsiniz. Necəsiniz? Təşəkkür edirəm. Çox xoşdur sizi yenə də görmək istəyəcəmizdə. Çox sağ olun. Mən keçən dəfə sizi təbrik elədim, amma yenə də təbrik edirəm. Sizi həqiqətən çox xoşdur. Sağ olun. Bu qədər uğurlara imza atırsınız hər dəfə. Çox sağ olun, təşəkkür edirəm. Mən təşəkkür edirəm və qeyd elədim ki, qurd xəstəlikləri haqqında çox geniş yayılmış olan, aktual mövzu olan qurd xəstəlikləri haqqında tamaşaçılarımıza məlumat verəcəksiniz. İlk əvvəl ümumi məlumatdan başlayaq istəyirsiniz. Çox gözəl olar. Demək, biz bilirik ki, bu günlərdə uzun illərdir bu mövzu danışılır və bütün Ümumdünya Səhiyyə Təşkilatının qarşısında da qlobal bir problemdir ki, ümumiyyətlə, ümumbəşər problemi olaraq qalır. Qurd xəstəlikləri, bugünkü günü turizmin inkişafı, miqrasiyanın olması, insanların tez-tez xarici ölkələrə olan səfərləri və bu baxımdan təbii ki, qurd xəstəliklərinin uzun müddət gündəmdə qalmasına gətirib çıxarır. Həmçinin də biz onu qeyd etmək istərdik ki, qurd xəstəliklər dedikdə insan helmintləri bugün həqiqətən də müasir təbabətdə və fitoterapiya sahəsində də çox mükəmməl və geniş yer tutmuş bir mövzudur. Ona görə mən bunu mükəmməl deyirəm ki, bir çox xəstəliklərin törədicisi olan parazitlər 80%-ə qədər xəstəliklərin törənməsinə səbəb olur. Və bu statistik məlumatlara gətirib çıxarır ki, dünyada bugün 1 milyarda yaxın yəni askaridozlu xəstələr var. Və bir çox xəstəliklərlə yanaşı gedən parazitar xəstəliklər bugün tək Azərbaycanda deyil, ümumiyyətlə endemik zonalar olan ölkələrdə də daha çox qlobal olaraq qalır. Biz parazitar xəstəliklər dedikdə biz insan helmintlərindən danışacaq və insan helmintləri bugün bir çox xəstəliklərin törədicisi kimi ayrıca xəstəlik olaraq da orqanizmə çox mənfi təsirləri var və bəzi patoloji təsirlərini nəzərə alsaq, xəstəliklər demək olar ki, yanaşı gedişli ola bilir. Bəzən nə qədər savadlı öz ixtisası üzrə, öz yaxşı mütəxəssis olsa belə, həkimlərimiz bu günləri parazitar xəstəliklərə önəm vermədikdə bəzi demək olar ki, problemlərlə üzləşə bilirlər. Ona görə bunu söyləyirəm ki, bəzən uzun müddət mədə-bağırsaq xəstəliyindən əziyyət çəkirlər, öd-qaraciyyər xəstəliyindən əziyyət çəkirlər, müəyyən görürsünüz ki, xəstəliklərdən əziyyət çəkirlər, amma yanaşı gedişli olan paraziti nəzərə almırlar və bunu dəqiq diaqnostikası aparılmadıqda həmin xəstəliklərin kəskinləşməsinə və xronika hala keçməsinə gətirib çıxarır ki, bu da uzun müddət müalicə olunmayaraq qala bilir. Doktor, mən mövzumuzə davam edəcəm. Mən istəyirəm Nərgiz Klinikasında bəzi kampaniyalar tamaşaçılarımızın nəzərinə çatdırım. Əziz tamaşaçılarımız, sentyabr ayının sonuna qədər həkim kosmetoloqlarının qəbulu Nərgiz Klinikasında tamamilə ödənişsiz olacaq. Həmçinin mən indi prosedurlar sadalayacağım ki, o prosedurlara da xüsusi endirimlər olacaq sentyabr ayının sonuna kimi. Tatuların tamamilə silinməsi, ağrısız qansız mezoterapiya, pleksir cihazı vasitəsilə əməliyyatsız blefaroplastika, xal, papillomalar, zil və çapıqların tamamilə götürülməsi, fotona lazer, qadınlarda uşaqlıq sallanmasının yığılması, aradan qaldırılması. Bu prosedurlara sentyabr ayının sonuna qədər Nərgiz Klinikasında endirimlər var və bir daha təkrar edeyim ki, həkim kosmetoloqların qəbulu isə tamamilə ödənişsizdir. Buyura bilərsiniz Nərgiz Klinikasına bu kampaniyadan yararlanmağınızı sizə tövsiyə edirik. Və Məlahət xanım, davam edək biz mövzumuza. Yəni, hansı əlamətlər verir? Aha, qurd xəstəliklərində, bəli, ilkin əlamətlər olaraq, onu da qeyd etmək istəyirəm ki, simptomsuz da keçə bilər. Amma əksər hallarda, uşaqlarda, ən çox da kiçik yaşlı uşaqlarda bu daha kəskin keçə bilir. Uşaqlarda öyümə olur, ürək bulanma olur, qəbizliyə meyilliliyi olur. Uzun müddət, məsələn, görürsünüz ki, yoluxmuş xəstələrdə bəzən tam hiss eləmədən başqa bir qurd xəstəliklərinə də olur ki, bəzən bir uşaqda 3 qurd xəstə istər uşaqlarda, istər böyüklərdə. Bəzən biz uşaqları ona görə çox vurğulayırıq ki, uşaqlarda immun sistem zəif olduğu üçün onlarda yoluxma daha
çox olur və parazitin sayəsində demək olar ki, vitamin balansı pozulur, minerallar pozulur, xroniki kolitlər əmələ gəlir və bu kimi hallarla xəstələr daha çox üzləşir və bağırsaqlarda əgər parazit varsa, bağırsaqların sorulma qabiliyyətinin zəifləməsinə gətirib çıxarır. Bu da maddələr mübadiləsinin, metabolik sindromların yaranmasına gətirib çıxarır və uzun müddət bu xəstəliyə yoluxan xəstələrdə görürsünüz ki, bəzən autoimmun xəstəliklərin belə yaranmasına gətirib çıxara bilir. Ona görə parazitar xəstəlikləri, bəzən kiçik bağırsaq qurtları deyərək önəmsəməyən valideynlər bilməlidir ki, bu xəstəliklər sonradan bir çox fəsadlara gətirib çıxarır ki, burada da mədə-bağırsaq sistemi, sinir sisteminin pozulması, yaddaşın zəifləməsi, qavrama qabiliyyətinin itməsi, böyümənin ləngiməsi, kiçik yaşlı uşaqlar arasında görürsünüz ki, kiçik boyluluq bugün daha çox insanları narahat edir və bu kimi hallar özü də parazitar xəstəliklərdə çox önəmli yer tutur. Ona görə də parazitar xəstəliklər dedikdə biz qurd xəstəliklərini, yəni sadə bir qurd xəstəliyi kimi qəbul etməməliyik. Bunun arxasında o qədər problemlər yaranır, o qədər qlobal problemlər də çevrilə bilir ki, saçın tökülməsi, dərinin səpqilərinin əmələ gəlməsi, allergik reaksiyaların olması, mədə-bağırsaq pozulmaları, bu kimi halların özü də parazitar xəstəliklərdə özünü biruzə verir. Biz bilirik ki, bugün ümumiyyətlə insan helmetləri 250-yə yaxındır. Amma bunların 30-u bugün Azərbaycanda daha çox tanınan qurd xəstəliklərdir. Amma son statistik məlumatlara görə, hətta indi daha başqa parazit növlərinə də rast gəlmək olur. Bilirik ki, teni arenxozlar, yəni bu lent şəkilli qurdlar bugün çox yayılıb. Ona görə çox yayılıb deyirəm ki, bunlar həqiqətən də yarım bişmiş, tam bişməmiş ətlərdən, məhsullardan istəyir, bitkilərdən istəyir, başqa bir, məsələn, bir-birinə yoluxma ilə yoluxa bilirlər. Parazitar xəstəliklərin törətdiyi fəsadları sadaladıqca qurtarmaq olmur. Ona görə də bütün bir xəstəliklərlə yanaşı gedə bilər. İstər göz dibində olsun, istər ürək nahiyəsində olsun, istər mədə-bağırsaqda olsun, istər bəzən görürsünüz ki, uzun müddət xəstə baş ağrılarından əziyyət çəkir, ürək bulanmadan əziyyət çəkir və bir çox müalicələr aparır. Nevroloji xəstəliklərdə bugün okulistlər, göz həkimləri, istər nevroloji həkimlər, terapevtlər, pediatrlar bugün bunlara daha diqqət ayırmaqla həmin parazitləri aşkar etdikdə demək olar ki, həmin xəstəliklərin daha tez qarşısını almış olur və daha effektiv müalicə nəticə əldə edə bilirlər. Və bugün nevropatoloqların, yəni bu sahəyə böyük marağı olmağı bizi çox sevindirir. Ona görə ki, klinikamızda dəfələrlə bu cür xəstələr müraciət edirlər ki, uzun müddət nevroloji müalicə alırlar, istənilən nəticəni ala bilmirlər, allergoloji müalicə alırlar, həddindən artıq öskürəyə meyilli olan uşaqlar var ki, məsələn, görürsünüz ki, immun sistem zəifləyən kimi qış aylarında belə uşaqlarda uzun müddət öskürək qala bilir. Bilirik ki, askaridozlu xəstələrdə kripos pnevmoniya, istər bronxopnevmoniya, bronxit kimi əlamətlərlə uzun müddət bu xəstəlik davam edə bilir. Və bu uşaqlarda da uzun müddət öskürəyin müalicəsi aparılır, antihistamin dərman preparatları verilir və bunlar istənilən nəticəni ala bilmirlər. Ona görə də hər bir kəs öz xəstəliyinə, öz evladına qarşı daha diqqətli olmalıdır və bu müalicələri apardıqda da demək olar ki, həmi gigiyenik qaydalar, həmi həkimin verdiyi məsləhətlərə ciddi nəzarət olunmalıdır. Endemik zonalar olan uşaqlarda daha çox rast gəlinir. Bugün yay fəslindən dönmüşük, bugün yaydan sonra olan xəstələrdə hətta torpaq vasitəsilə, ayaqlar vasitəsilə də bu qurdların yoluxması mümkündür. Mədə-bağırsaq xəstəlikləri ilə yanaşı gedən bir çox parazitar xəstəliklər var ki, enterobiozlardır, trixofaliozdur və ya lambliozlardır. Uzun müddət orqanizmdə yaşayır və bunlar bir çox fəsadlar törədə bilir. Baxın, lambliozlardan biz danışdıqda həmişə vurğulayırıq ki, lamblia olan insanlarda öyümə, səhər duranda ağızda acılıq, halsızlığın olması, bəzən bunlarda tutma şəkilli allergik reaksiyaların olması, həddindən artıq belə insanlarda aqressivliyin olması, adətən də klimakterik devirdə qadınlarda lambliyoz olursa, öd kisəsinin funksiyasında
pozulmalar, tez-tez tutma şəkilli ağrıların olması, sağ qabırğa altı nahiyədə ağrılar olur. Bəzən görürsünüz ki, belə qadınlarda öt pigmentasiyasından yaranan tünd qəhvəyi ləkələr olur ki, dəridə onu özünü biruzə verə bilir. Məsələn, biz ləkədən danışmışkən onu da qeyd etmək istərdim ki, bu aylardan sonra ləkələr üçün aparılan müalicələr daha effektiv nəticə verir. Bizdə kosmetoloji müalicələrlə yanaşı mütləq biz daxili orqanlarda gedən patologiyaları nəzərə alırıq. İstər parazitləri, istər ödün funksiyasını, istər mədə bağırsaq problemini nəzərə alaraq aparılan müalicələrdə dəri səpkilərinin və həmçinin də dəridə olan allergiyaların, övrələrin qarşısını almış oluruq. Və daxili müalicələrimizdə üstünlük ondadır ki, biz parazitar xəstəliklərdə bir çox yeni müalicə metodlarından istifadə edirik. Mən bilirsiniz ki, dəfələrlə həmişə yenilikləri sevirəm və çox yeni bir müalicə metodu tətbiq eləmişəm. Qurd invaziyaları yaranır, qurd xəstəliklərindən, mədə bağırsaqdan, öd qaraciyər xəstəliklərindən əziyyət çəkən insanlar var. Bəzən onlar üçün görürsünüz ki, tez istəyirlər ki, müalicə olunsunlar. Müəyyən tabletkalardan, müəyyən bu həblərdən istifadə edirlər və orqanizm öyrəşir. Gələn xəstələrin əksəriyyəti deyir ki, uzun müddətdir hansısa parazitar xəstəliklər əleyhinə olan qurd dərmanlarını istifadə etmişəm. Amma yenə həmin əlamətlərdir, yenə həmin nəticədir, istədiyimiz nəticəni ala bilmirik. Uşaqlarda zəif olması, kiçik boylu olması, uşaqların həddindən artıq arıq olması, cılız olması, yəni bu kimi hallar zəifliyin olması bu uşaqlarda daha çox demək olar ki, özünü biruzə verə bilir. Çünki uşaqlarda biz iştahsızlıq olması, gecə bəzən enurezlərin olması, gecə sidi salma uşaqlarda olması, bunların hər birində qurdun rolu var. Bəzən xəstələr belə fikirləşir ki, bu böyrək mənşəli olur, sinir mənşəli olur. Təbii ki, bunlar da ola bilir və yanaşı gedişli. Əgər müalicədə nəticə almırsınızsa, demək burada hansısa başqa bir demək problemi də axtarmaq lazımdır və dəfələrlə olub ki, enurezi olan uşaqlarda biz onların müalicəsində parazitin qurdun müalicəsi ilə yanaşı apardıqda çox rahat bir tez effekt almış oluruq. Doktor, biz mövzumuzə davam edəcəyik, amma istəyirəm tamaşaçılarımız bir video görüntümüzü izləsinlər. Buyurun, əziz tamaşaçılarımız, sonra davam edəcəyik mövzumuzə. Nərgiz balzamı saç tökülməsində əvəz olunmaz vasitədir. Balzam mənim ixtiram əsasında hazırlanmışdır. Saç dibində olan qaşınmanı götürür, sızanaqların, səpkilərin qarşısını alır, həmçinin də yeni tüklərin əmələ gəlməsində çox mühüm rolu vardır. Balzam uyğunluq və gigiyenik sertifikat əsasında hazırlanmışdır. Nərgiz balzamı ilə saç tökülməyə son. Və davam edirəz tamaşaçılarımız. Bir daha təkrar edim ki, mövzumuz qurd xəstəliklər haqqındadır. Və qonağımız Nərgiz Klinikasının baş həkimi tibb elməri doktoru Məlahət Qəhrəmanovadır. Mən Məlahət balzamı haqqında bir məlumat tamaşaçılarımızın nəzərinə çatdırım. Sonra sizdən də yenə biraz geniş məlumat verməyinizi xahiş edəcəm. Məlahət balzamı və gelləri tökülən tüklərin qarşısını alır, yeni tüklər əmələ gətirir, yağlanmanı, kəpəyi götürür, həmçinin saç dibində olan səpkiləri, sebareyanı, göbələyi tamamilə aradan qaldırır. Saçların sağlam uzanmasına və canlı olmasına səbəb olur. Yaş məhdudiyyəti yoxdur, hər kəs istifadə edə bilər. Tam yeni tüklərin əmələ gəlməsində mühüm rolu var. Nəzərinizə çatdırım ki, tam təbiidir, heç bir allergik reaksiyası yoxdur. İstifadə edə bilərsiniz Məlahət balzamını və Məlahət xanım, siz də biraz geniş məlumat verərdiniz. Elə bizim burada masamız üzərində də var. Saç tökülməsi biz qurd xəstəliklərindən də danışırıq. Əksər uşaqlarda saç tökülməsində autoimmun xəstəliklərlə yanaşı parazitar xəstəliklərin də olması mümkündür. Yəni parazitar xəstəliyi olan xəstələrdə bu görürsünüz ki, saç tökülmələri də müşahidə oluna bilir. Həmçinin də yanaşı gedişli bəzi xəstəliklər ola bilər. Və bu sinir sistemində olan stres faktorlarıdır, mədə bağırsaq xəstəliklərdir. Təbii ki, sırf saçın tökülməsində başlıca rol oynayır. Ona görə də immun sistemin zəif olması, hormonal dəyişikliklərin olması, bu kimi əlamətlər təbii ki, saç tökülmələrinə gətirib çıxarır. Saçın tökülməsində bizim balzamların demək olar ki, əvəz olunmaz yeri var. Balzamlarımızın gördüyünüz kimi həm
kişilər üçündür, həm qadınlar üçündür. Və bu balzamın üstünlüyü ondadır ki, balzam yerli olaraq istifadə olunur və biz müalicəyə fərdi yanaşırıq. Hər bir xəstədə eyni gedə bilməz. Onun üçün bu balzam bütün istənilən saçın tökülməsində tam effektivdir. Və gellər, yəni balzam və gellər, onların gellər, fərqi nədir? Bunlar hər ikisi eyni tərkibə malikdir. Hı-hı. Burada fərqli, geldə bir balaca fərqlilik ondadır ki, əsasən quru və yağlı saçlar, quru və demək olar ki, rəngli saçlar üçündür. Hı-hı. Amma balzamın üstünlüyü ondadır ki, bütün saç növlərinə gedir. Ona görə biz daha çox həmişə balzamı vurğulayırıq. Gelləri, məsələn, bəzən xəstə hallarda biz onları deyirik. Burada əsas götürülür ki, saçın müalicəsində biz parazitar xəstəliklər olsun, istər mədə-bağırsaq xəstəlikləri olsun, istər stres faktorları olsun, ya dediyimiz kimi hormonal dəyişikliklərlə və bunlar yanaşı gedişli ola bilir. Və normal halda hər bir kəs bu balzamdan istifadə edə bilər və həm sağlam, gür, yeni saçların əmələ gəlməsini də təmin edir, həmçinin yağlılığı götürür, kəpəyi götürür, saç dibində olan qaşınma, səpkini götürür və üstünlüyü ondadır ki, sırf naturaldır, heç bir allergik reaksiyası yoxdur və istənilən kiçik yaşlı uşaqlardan hər bir böyük yaşlı da, lap 80 yaşa qədər insanlar qaşınma olur, kəpək olur, bəzən görürlər yaşlılarda bizə müraciət edirlər. Bu onları götürür. Amma bu balzamın ən çox üstünlüyü ondadır ki, bugün bir çox ölkələrdə də tanınmaqdadır və bu balzam təbii və natural olduğu üçün tam zərərsiz və effektlidir. Düzdür, təbii ki, bir çox məhsullar var. Bu yuyucu məhsul deyil. Bu sırf saç diblərinə, köklərinə çəkilir. Amma tam müalicəvi əhəmiyyəti var. Ona görə də total alopeçiyalarda, sebariyalarda, istər həddindən artıq yağlanmış, dəmrovlu saçlarda, bəzən ki, görürsünüz ki, kiçik bu yeni yetməlik dövrdə uşaqların əksəriyyətində hormonal dəyişikliklə əlaqədar saçın, demək, boynun arxa hissəsində yağlılıq olur, kəpək olur, qızartı olur. O baxımdan bu balzam onların hər birinin müalicəsində tam effektiv təsirə malikdir. Balzamların üstünlüyünü mən hər dəfə dəfələrlə vurğulayıram və tam əminliklə deyirəm ki, balzamdan düzgün istifadə etdikdə istənilən demək olar ki, nəticəni verir. Ona görə də bəzən insanlar bir dəfə, iki dəfəyə istifadə edirlər ya daxili orqanları nəzərə almadan, sonra onlarda bir belə yanlış fikir yarana bilər ki, mən iki dəfə çəkdim, getmədi. Ən azından kurs müalicə 3 aydan 6 aya qədərdir. Saçın müalicəsində bugün müasir təbabətdə, istər fitoterapiya sahəsində mən deyərdim ki, bu balzamdan güclü ikinci bir vasitə yoxdur. Mən bunu ona görə əminliklə deyirəm ki, bizim balzamımız naturaldır və bugün bizdə Azərbaycanla yanaşı bir çox ölkələrdə də tanınmaqdadır və bizim Azərbaycan brendi olduğu üçün, bizim məhsul olduğu üçün mən həmişə çox əminliklə və ürəklə bunu vurğulayıram və bu balzamın alan istifadə edən hər bir kəs istənilən vaxtı klinikamıza müraciət edib istənilən suallarını verə bilər. Nə gözəl, yəni nəticələr də göz qarşısındadır. Və digər bir məsələ, saç tökülməsindən başqa qurd xəstəlikləri nəticəsində bayaq da siz qismən də olsa qeyd elədiniz, dəri səpkiləri yaranması, dəridə müəyyən problemlər, hansı ki, onda yenə də təbii üsul aradan qaldırırsınız, bu haqda məlumat verərdiniz. Baxın, dəridə yaranan səpkilər bugün yaşlı nəsil arasında da çox rast gəlinir. Dəridə yaranan səpkilər ödün funksiyasının pozulması, burada yanaşı olaraq parazitar xəstəliyin olması, qurd xəstəliyinin olması dəridə qızartıların, səpkilərin yaranmasına həm yeni yetmələr, həm də yaşlı nəsil arasında daha çox rast gəlinir. Və bu dəri səpkilərinə biz dedikdə, biz adətən gecə tutma şəkilli qaşınmalar olur, dırnaq sıyrıntıları ilə yanaşı gedən, demək olar ki, iltihablı xəstəliklər də əmələ dəridə yarana bilir. Amma dərinin bu problemlərini aradan qaldırmaq üçün mütləq dəri xəstəliyinə, yerli müalicə ilə yanaşı, daxili müalicə önəmlidir. Əgər bu insanların dəfələrlə, uzun illərlə, 7 il, 6 il, 8 il müalicə alıb, effekt ala bilməyən xəstələr bizə müraciət edirlər. Məsələn, bu yaxından gələn bir xanım çox dərisində, bütün bədənində güclü qaşınma var idi. Dermatoloq da olub, allergoloq da olub, uzun müddət müalicə alıb. Şəmkir rayonundan gəlmişdi. Həqiqətən də bu xəstədə olan o acınacaqlı vəziyyəti görür. Bir qadındır, bir xanımdır. Dəri bütün cırmaq, dırnaq izləridir. O qədər qaşınma şiddətli olur. Bunun ödünü yumuşuq və
öd kisəsinin funksiyasını bərpa edib və parazitin müalicəsini etməklə həftə ərzində qadında o gündə zəng vurub, elə bir əlamət bir dənə qalb yerli müalicədə tətbiq etmişik və daxili müalicə. Mən bunu nəyə görə vurğulayıram? Burada insanlar bəzən dermatoloji xəstəlik deyərək uzun müddət müalicə alır. Allergoloji, orada heç bir allergoloji əlamət yox idi. Amma uzun müddət xanım antihistamin dərman preparatlarını istifadə edir və yerli müvəqqəti olaraq sakitləşir. Dəridə heç bir qaşınma olmur. Aradan 3 saat keçir, 1 gün keçir, yenə həmin vəziyyət yaranır. Ya qarmanal dərmanlardan istifadə edirlər, müəyyən qarmanal asıllıqlar yaranır. Dəriyə iynə vururlar həftədə bir dəfə, indi adını çəkmək istəmirəm. O iynə müvəqqəti onu saxlayır, bir aydan sonra yenə həmin vəziyyətdə, həmin o qarmanal dərmanlar sonradan onlara başqa fəsadlar verə bilir. Uzun müddət antihistamin dərman preparatları istifadə edən insanlarda sonra da CD saxlama qabiliyyətini itirir. Uzun müddət antibiotiklərdən dəridə olan yaralara, irinli, iltihabı yaraya görə qəbul edən insanlarda qaraciyərdə problemlər yarana bilir. Elə bir dərman göstərin ki, onun anotasiyasında, hansısa əks göstərişi olmasın. Nərgiz klinikasının üstünlüyü ondadır ki, bizdə aparılan müalicələr sırf təbiidir. Tam fitoterapevtik müalicələr aparır və bu müalicələr mənim tərəfimdən aparılır və orada heç bir allergik reaksiya olmadan və tam effektiv nəticə almaq mümkündür. Çünki biz bilirik ki, yaşlı nəsil arasında ödün funksiyasının pozulmasına daha çox rast gəlirik. Öd yollarının yuyulması, ödün funksiyasının bərpa olması, ödün möhtəviyyatının təmizlənməsi, kalsinatların təmizlənməsi, qaraciyərdə toksinlərdən azad olması, parazitlərin orqanizmlə təmizlənməsi bu kimi demək olar ki, müalicələr yanaşı getdikdə orqanizmdə həmin demək olar ki, o sinir uçları qıcıqlanmır, həmin o allergik reaksiyaların, qaşınmaların tam qarşısını almaq olur. Yəni, tək yerli müalicə bəzən bu effekti verə bilmir. Ona görə ki, təbii ki, əgər toksiki maddələrlə qaraciyər yüklüdürsə, öd möhtəviyyatında qatlaşma varsa, hər hansı bir parazit növü orqanizmdə varsa, təbii ki, burada heç bir müalicədən söhbət gedə bilməz. Biz deyirik ki, məsələn, dəfələrlə ödün yuyulma prosedurası. Bu prosedura bizdə çox önəmli və çox dəqiq aparılır. Tam zondsuz üsulla aparılır. İnsanlar bu müalicədən istifadə etdikdən sonra təzyiqin normaya düşməsi, mədə-bağırsaq sisteminin normal işləməsi, qəbizliyin aradan qalxması, dəridə olan qaşıntıların, ləkələrin, səpqilərin aradan qalxması bu nəticələri almış oluruq. Biz dəfələrlə ödün funksiyasından danışırıq və burada lambliozu olan insanlar, parazitar xəstəlikdən əziyyət çəkən insanlar öd yolları, öd axarında bəzən belə bir yanlış fikir də deyirlər ki, öddə lamblia qala bilmir, öddə lamblia olmur. Bu yanlış bir fikirdir. Öddə illər boyu, əsrlər boyu biz bunu müşahidə eləmişik, zondlama üsulu ilə də yoxlamışıq və o diri lamblaları oradan o porsiya götürülən zaman o möhtəviyyatda biz aşkarlaya bilmişik. Ona görə istənilən dəri xəstəliklərdə, istənilən allergik reaksiyalarda paraziti mütləq nəzərə almaq lazımdır. Və bununla yanaşı gedən xəstəliklərlə bərabər bu müalicə olunursa daha effektiv və tez bir zamanda nəticə almaq mümkün olur. Müalicəsi haqqında bizim tamaşaçılarımız sualını banlayıblar ki, yaşlılarda, yaşlı şəxslərdə qurd xəstəlikləri və uşaqlarda. Burada müalicədə, təbii üsulla müalicədə fərqlər varmı? Baxın, təbii üsullarla müalicə o qədər geniş bir mövzudur. Burada aparılan müalicələr parazitar xəstəliklərə aid sırf aparılırsa, orada yanaşı olaraq öd və qaraciyərində nəzərə alırıq. Burada baxır, bəli, dozalarında fərq eləyə bilər. Yəni, orada eyni dərmanlardan qurd xəstəliyinə, yəqin ki, qurd xəstəliyinə aid olan dərmanlar verilməlidir. Mədə-bağırsağı xəstə olan insana mədə-bağırsaq xəstəliyi, baş ağrıyan insana baş ağrı dərmanı verilir. Və burada da yanaşı gedən bir şey var ki, mütləq xəstələrdə, bizim insanlarda gözlə görməyi daha çox sevirlər və istənilən qurdun müalicəsində, bizim müalicələrdə həmin o qurdların görünməsi mümkündür. Yəni, bizim tələbələrimiz də olub, bizimlə işləyənlər də olub və bunlar da bugün o metodlardan istifadə edirlər. Bizim qurd xəstəliklərinə olan müalicə metodu bugün bu sırf mənim tərəfimlə yaradılıb və mən bu demək olar ki, üzərində illərlə işləmişəm, istər saçda, istər qurtda, istərsə ödün yuyulma prosedurasında, ödün müalicəsində mənim hazırladığım yəni məhsullar, təbii vasitələr çox effektiv və
tam demək olar ki, effektiv təsirə malikdir. Ona görə biz tamaşaçılarımıza həmişə can sağlığı arzulayırıq və onların müalicələrdə daha dəqiq diaqnostikaya üstünlük vermələrindən demək olar ki, vacibdir. Üstünlük vermələri vacibdir. Çünki bəzən insanlar sadə bir şeylə hər bir şeyi həll eləmək istəyir, tez bir zamanda olmasını istəyir, amma bəzən orqanizmin reaksiyasına, orqanizmin gücünü də nəzərə almaq lazımdır. O baxımdan hər kəs birinci növbədə ilk diaqnozunu dəqiqləşdirməyi arzu edərdim. Çünki diaqnoz xəstəliyin müalicəsi deməkdir. Məhət xanım, bizim sizinlə olan vaxtımız bitdi. Çox təşəkkür edirəm gəldiyiniz üçün. Buyurun. Yenə gözləyəcək sizi. Çox sağ olun. Oldu, sağ olun. Və əziz tamaşaçılarımız, mən bir də xatırladım ki, qonağımız Nərgiz Klinikasının baş həkimi, tibb elmləri doktoru Məlahət Qəhrəmanova idi. Növbətin özümüzə keçməmişdən əvvəl həmişə olduğu kimi sponsorumuza, Ondan Dünya Göz Bakı Xəstəxanasına təşəkkürümü bildirirəm və bəzi məlumatları sizin nəzərinizə çatdırım. Fəaliyyətinə 1996-cı ildə başlamış Dünya Göz Xəstəxanaları qrupu ən müasir texnologiyaların köməyi ilə gözlə bağlı bütün istiqamətlərdə yüzlərlə müalicə üsullarını tətbiq edir. 100 minlərlə xəstənin göz sağlamlığına qovuşmasını təmin edən Dünya Göz Xəstəxanası 2017-ci ildən artıq Bakıda da açıldı. Dünya Göz Bakının müasir texnologiya ilə təchiz olunmuş binasında miopiya, hipermetropiya və astigmatizm müalicəsində istifadə edilən təkmilləşmiş lazer texnologiyaları, yeni texnoloji məhsul olan ağıllı göz üçün linzaların tətbiq edildiyi katarakt əməliyyatları, mikrocərrahiyyə təcrübəsini tələb edən korneya xəstəliklərinin müalicəsi, diabetlə əlaqəli göz xəstəliklərinin müalicəsi, retina xəstəlikləri, göz nevrologiyası, göz ətrafı estetik əməliyyatları, qlaukoma və üveitin müalicəsinə qədər böyük və uşaq göz sağlamlığına dair bütün sahələrdə göz sağlamlığı xidmətləri göstərir. Dünya Göz Bakı Xəstəxanası ilə əlaqə saxlamaq üçün 012-404-44-69 nömrəsinə zəng edə bilərsiniz.